Birdən salam, İTV İdman efirdədir. Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyasında 2018-ci ilin idman yekunlarına həsr olunmuş, mərasim keçirilib. Tədbirdə ilin ən yaxşıları mükafatlandırılıb, İctimai Televiziyanın Bol İdman verilişi də fərqlənənlər sırasında olub. Çıxış edən Gənclər və İdman Naziri Azad Rəhimov, Milli Olimpiya Komitəsinin vitse-prezidenti Çingiz Hüseynzadə ölkəmizin bu ildə nüfuzlu beynəlxalq yarışlara yüksək səviyyədə ev sahibliyi etdiyini və idmançılarımızın mötəbər turnirlərdə uğurla çıxış etdiklərini bildiriblər. Qeyd olunub ki, 2018-ci ildə Dünya və Avropa Çempionatları, Kubok yarışları və digər beynəlxalq turnirlərdə 263 qızıl, 230 gümüş və 260 bürünc medal olmaqla ümumilikdə 753 medal əldə edilib. Daha sonra müxtəlif nominasiyalar üzrə ilin qalibləri tərtif olunublar. İlin idmançıları nominasiyasında güləş üzrə dünya və Avropa çempionu Eldəniz Əzizli, para cüdo üzrə dünya çempionu Bayram Mustafayev, cüdo üzrə dünya və Avropa çempionatının mükafatçısı Hidayət Heydərov, sərbəst güləş üzrə dünya və Avropa mükafatçısı Cəbrail Həsənov, taekvando üzrə Avropa çempionu və dünya kubokunun mükafatçısı Radik Sayev, tambling üzrə Avropa çempionu Mikhail Malkin, dama üzrə gözdən əlillər arasında dünya və Avropa çempionu Pərviz Həsənov, şahmat üzrə dünya reytinqində 3-cü yerin sahibi Şəhriyar Məmmədiyarov, kickboxing üzrə Avropa çempionatının mükafatçısı Elxan Əliyev, karate üzrə dünya çempionatının mükafatçısı və Avropa çempionu Rafael Ağayev mükafata layiq görülüblər. Bu il mənim üçün çox uğurlu oldu. 9 yarışdan 8 medal vətən 8 medalla vətənə dönmüşəm. Həm Avropa çempionu olmuşam və dünya çempionatının birinci mükafatçısı olmuşam. Bildiyiniz kimi karate artıq Olimpiya növüdür və hədəfimiz 2020-də inşallah ən birinci ora lisenziya qazanıb və oradan nə ki iştirak etmək, oradan qızıl medal və yaxud ayrı bir medallar gətirməkdir. Qalibləri mən təbrik edirəm. Ümumiyyətlə bu il ərzində olan bütün qələbələrdən bütün idmançılarımızı təbrik edirəm. Bir çox dünya Avropa çempionlarımız oldu. Yeniyetmələrin olimpiyadasında yaxşı nəticələr oldu. Hamısını bir daha təbrik edirəm və inşallah yeni ildə yeni qələbələr, yeni uğurlar arzu edirəm bütün Azərbaycan idmançılarına. Bildiniz ki, mən bu il Avropa çempionu oldum. 2018-ci Avropa çempionu oldum və ikinci dəfə Avropa çempionatına layiq görüldüm. Mənə gəlir ki, düzdür, keçən ilə nisbətən elə də güclü çıxış deyildi bu il. Amma idmanda hər bir nəticə olur. İnşallah əlimdən gələn edəcəm ki, qarşıdan gələn əsas Olimpiya olanda 2020-ci ildə mən yaxşı nəticə göstərim. 2018-ci il bildiyiniz kimi mənim idman kariyeramda demək olar uğurlarla dolu bir il oldu. 2018-ci ilin ilk yarısında Avropa çempionu, ikinci yarısında isə dünya çempionu olduq. Bunun üçün mən Güləş Federasiyasının rəhbərliyinə öz minnətdarlığımı bildirəm. Çünki bizə göstərdiyi etimadları, yəni onların bizə göstərdiyi etimaddır ki, biz bunları doğrulda bildik. Və bildiyiniz kimi 2019-cu ildə əsas bizim hədəfimiz lisenziya xarakterli dünya çempionatıdır. Bu isə sentyabr ayında Qazaxıstanda keçirilən dünya çempionatı olacaq. Və ümid edirəm ki, tək mən yox, bütün komanda yoldaşlarım olaraq orada Olimpiya lisenziyasını asan şəkildə qazanacaq ki, 2020-ci yay Olimpiya oyunlarına daha rahat, daha səlis şəkildə hazırlaşa bilək. İlin idman yekunlarına görə ilin ən yaxşı televiziya verilişləri layihəsi nominasiyasında isə İctimai Televiziyanın efirində yayımlanan Bol İdman verilişi qalib olub. Mükafat İctimai Televiziyanın idman departamentinin direktoru və Bol İdman verilişinin aparıcısı Kənan Hakimova təqdim olunub.